Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allahşükür Paşazadə son günlərdə yenidən bəzi qüvvələrin hədəf mərkəzinə çevrilməkdədir. Yeni Çağat xəbər verir ki, ölkədəki islahat dalğasının Qafqaz Müsəlmanları İdarəsinə də sirayət etmə olduğunu düşünənlər 1980-ci ildən Qafqazın şeyxi olan Paşazadənin də getməli olduğunu vacib sayırlar. Qeyd olunur ki, həmin qüvvələr Allahşükür Paşazadəni həm regional, həm iqtisadi baxımdan real güc kimi görürlər. Ona görə də Allahşükür Paşazadənin hazırda həbsdə olan Eldar Həsənovla dostluğunu, qeyri-rəsmi biznes əlaqələrini əsas gətirərək onun da vəzifədən göndərilməsinə çalışırlar. Ancaq məsələ ondadır ki, Prezident İlham Əliyevin Allahşükür Paşazadəyə münasibəti müsbət mənada həmişə fərqli olub. Hətta Ramiz Mehdiyev Fatma Abdullazadə ittifaqının vaxtı ilə şeyxə qarşı istifadə etdikləri Rafiq Əliyev kartını məhz prezident zərərsizləşdirib və Paşazadəyə qarşı oyunları sonlandırıb. Qafqazın şeyxini alternativ olaraq Şahin Həsənli, yəni Hacı Şahin ön plana çıxarılır. Son Qurban bayramında bayram namazını da Hacı Şahinin qıldırması, bəzi media qurumlarında tez-tez reklam edilməsi də bu planın tərkib hissəsi kimi dəyərləndirilir. Bununla belə Hacı Şahindən fərqli olaraq Paşazadənin yalnız İran deyil, həmçinin türk dilli və ərəb dövlətləri ilə də yüksək səviyyədə münasibətlərinin olduğunu nəzərə alsaq, indiki situasiyada şeyx dəyişikliyinin Azərbaycana nə qazandıracağı və ya prezidentin buna icazə verib-verməyəcəyi sual altındadır.